Salam, hər vaxtınız xeyir olsun. Bu dərsimdə sizlərə handbol idman oyununda hissələr haqqında məlumat verəcəm. Handbol idman oyunu 2 hissə, hər hissə 30 dəqiqə olmaqla ümumi 60 dəqiqədən ibarətdir. Handbol idman oyununda hissələr arasındakı fasilə 10 dəqiqədən ibarətdir. Ancaq sual düşər ki, handbol idman oyununda birinci və ikinci hissə arası fasilə beynəlxalq yarışlarda nə qədərdir? Beynəlxalq yarışlarda 15 dəqiqədən ibarətdir. Handbol idman oyununda dedik ki, hissələr arası fasilə 10 dəqiqədir, ancaq beynəlxalq yarışlarda 15 dəqiqədən ibarətdir. Handbol idman oyunu deyək ki, əsas vaxtı bərabərliklə başa çatarsa, handbolda deməli qalibiyyətə 2, bərabərliyə 1, məğlubiyyətə 0 xal verilir. Əsas vaxtı bərabərliklə başa çatdı, hər komandaya 1 xal verilir. Deyək ki, əsas vaxtı bərabərliklə başa çatdı və qalibi müəyyən etməyin şərtidirsə, hakim 2x5, yəni 5 dəqiqə fasilədən sonra 2x5, yəni 2 dənə 5 dəqiqəlik hissələr əlavə edir. 2 dənə 5 dəqiqəlik hissələr əlavə edir. 5 dəqiqə fasilədən sonra 2 dənə 5 dəqiqəlik hissələr əlavə edir. Həmin bu 2 dənə 5 dəqiqəlik hissələr arasındakı fasilə də 1 dəqiqədən ibarətdir. Deyək ki, yenidən oyun bərabərliklə başa çatır. Hakim yenidən 2x5, yəni 2 dənə 5 dəqiqəlik hissələr əlavə edir. 5 dəqiqə fasilədən sonra hakim yenidən 2x5, yəni 2 dənə 5 dəqiqəlik hissələr əlavə edir. Burada da 2 dənə 5 dəqiqəlik hissələr arasındakı fasilə də 1 dəqiqədən ibarətdir. Dedik ki, oyunun əsas vaxtı bərabərliklə başa çatdı və qalibi müəyyən etməyi şərtdirsə, 5 dəqiqə fasilədən sonra hakim 2x5, yəni 2 dənə 5 dəqiqəlik hissələr əlavə edir. Həmin bu 2 dənə 5 dəqiqəlik hissələr arasındakı fasilə 1 dəqiqədən ibarətdir. Oyun deyək ki, yenidən bərabərliklə başa çatarsa, hakim yenidən 5 dəqiqə fasilədən sonra 2x5, yəni 2 dənə 5 dəqiqəlik hissələr əlavə edir və bu 2x5, yəni 2 dənə 5 dəqiqəlik hissə arasındakı fasilə də 1 dəqiqədən ibarətdir. Dedik ki, yenidən hesab bərabər oldu və bu zaman hakim penalti seriyasına keçir. Penalti seriyası hər komanda 5 dənə penalti yerinə yetirir. Bu zamanda hesab bərabər olarsa, hər komanda növbə ilə qalib müəyyən olunana qədər bir-bir penalti yerinə yetirir. Handbol idman oyunun əvvəli püşk atma ilə başlanılır. Birinci hissənin əvvəli oyuna püşk atma ilə başladı. Püşkü qazanan komanda ya meydançanı seçir və yaxud da ki, topu oyuna daxil etməyi seçir. İkinci hissədə komandalar meydançada yerlərini dəyişirlər. Oyun əlavə vaxta keçərsə, 2x5'lərin bu birinci 5 dəqiqəliyində püşk atma olur. Yenidən püşk atma keçirilir. Püşkü qazanan komanda ya meydançanı seçir və yaxud da topu oyuna daxil etməyi seçir. Bu ikinci 5 dəqiqəliyə keçəndə komandalar meydançada yerini dəyişir. Dedik ki, yenidən qalib müəyyən olmadı. Hakim ikinci dəfə bu 2x5'ləri əlavə edir. Bu 2x5'in birincisində yenidən püşk atma keçirilir. Püşkü qazanan komanda ya meydançanı seçir və yaxud da topu oyuna daxil etməyi seçir. 2x5 bu ikinci 5 dəqiqəlikdə isə komandalar meydançada yerini dəyişirlər. Dedik ki, oyun bu zamanda qalib müəyyən olunmadı. Oyun penalti seriyasına gedərsə, futbolda, futzalda penalti seriyasına 2 dəfə püşk atma keçirilir. Həm qapını seçəndə püşk atma olur, həm də ilk zərbəni kim yerinə yetirəcək bu püşk atma ilə müəyyən olunur. Handbolda isə qapını, yəni hansı qapıya penalti yerinə yetirəcək bunu hakim seçir. İlk zərbə penaltidə ilk zərbəni hansı komanda yerinə yetirəcək, bu püşk atma ilə müəyyən olur. Dedik ki, qapını hakim seçdi, ilk zərbəni kim yerinə yetirəcək, bu püşk atma ilə müəyyən olundu. Handbolda birinci hissənin əvvəli püşk atma ilə oyuna başlandı. 2x5'lərin birincisində
bu ikinci dəfə püşkatma keçirilir. Əgər oyun ikinci 2x5 əlavə edərsə, bu zaman üçüncü dəfə püşkatma olur və penaltidə qapını hakim seçir. İlk zərbə kim yerinə yetirəcək, bu püşkatma ilə müəyyən olur. Handbol idman oyununda maksimum 4 dəfə püşkatma keçirilir.